Ən öncə hər birinizin müqəddəs bizim e, Noruz adət-ənənələrimiz var. Bu, noruz bayram münasibətilə bütün xalqımızı, bütün dostlarımızı təbrik edirəm. E, və nəzərəcə çatdırmaq istəyirəm ki, bu günləri bizim çərşənbə bayramımızdır. Bu münasibətlə də bütün dostları, yaxınları təbrik edirəm. Bu bizim adət-ənənəmizdir. E, Bununla yanaşı mən qeyd eləmək istəyirəm ki, bizim şəhidlərimiz var. 3000-ə yaxın şəhidimiz var. Mən bütün şəhid analarının, şəhid atalarının əllərindən öpürəm. Onların qarşısında, onların ruhları qarşısında baş əyirəm. Allah onların övladlarını qorusun. Onlar şərəfli insanların, şərəfli övladlarıdır. Nəzərə çatdırmaq istəyirəm ki, bu günləri biz 20-yə yaxın ailəni sevindirəcəyik. Bu məndən arxada gördüyünüz bax hər bir gündəlik belə deyək də ərzaq məhsullarıdır. Bunları dəstəy olub göndərən və təşəbbüsümüzə qoşulan bizim dəyərli qardaşımıza mən buradan öz minnətdarlığımı bildirirəm. Bu qardaş o qardaşdır ki, pandemiya dövründən ta bugünkü günə qədər sayısız hesabsız yüzlərlə, mən deyirəm bəlkə minlərlə insanlara dəstək olub, istəy maddi, istəy mənəvi istəy onların xəstə uşaqlarının əməliyyat olunmasında, müalicə alınmasında köməkliyi olan qardaşımızdır. Mən ona minnətdarlığımı bildirirəm. Allah elədir, yaxşılıqların min qat əvəzin versin ona. Hazırcı saatda saat 12-dir. Allah qoysa başlayaq gün ərzində bu 20-yə yaxın ailəni sevindirəcəklərə et, nə bilim, yox saibə, soğan, kartof, soğan, yəni hər bir şey var burada. Büysünə qədər nə lazımdır, hər bir şey var. Allah yenə yəni də deyirəm öz cibinin pulundan, öz vəsaitindən ayırıb bunları təşkil edən qardaşımızı var eləsin. Allah bu cür insanlarımızı uca eləsin. Bu əsl həmrəylik budur. Bax, bəli biz bəzi belə deyək, xalqlar, dövlətlər, millətlər həmrəy olurlar və həmrəyliyin sayəsində güclü, möhkəm olurlar. Biz də həmrəy, biz də həqiqətən gözəl xalq, gözəl milləti və bu cür qardaşların sayəsində hansı ki, bax yenə yəni də deyirəm, bugünkü bu ərzaqların təşkil olunmasında öz vəsaitin pulunu xərcləyən qardaşımız mən minnətdaram. İnşallah başlayaq, ailələri sevindirək, Allahın izniylə Mən yenə də özümüzdən buradan bütün imkanını dostlara, qardaşlara ki, bax bizim bu qardaşımıza baxmaq və bu qardaşımız kimi e, xalqını, millətini, insanlarına dəyər verən qardaş olmaq lazımdır. Var olun dostlar. Allah hər birimizə kömək olsun. Allah millətimizi qorusun və gələn günlərimiz xeyirli olsun inşallah. Təşəkkürlər. Demək hal-hazırda rayon ərazisində 7-8 ailənin, 8 ailənin ağır durumda olan, e, xəstə olan, şikəst valideyni olan, şikəst körpəsi olan ailələrin 8 ailəyə ərzaq verdik. Allah qardaşımızı var eləsin. İndi hal-hazırda gördüz ki, maşının içərisində bagajda e, belə deyək də polunu yüklüdür. E, i̇ndi hal-hazırda mən demək Maşlıq kənd, Maşlıq kənd, Muğan kənd, bir də Söydlü, Svetlazariyada, yəni bu əraziyə, bu əraziyə gedirik. E, Deməcə o ərazidə Bir neçə ailələr var ki, maddi durumları çox ağırdır. Onlara mən bir neçə dəfə kömək eləmişəm. Allah yaxşı dostların canını sağ eləsin. Bir xəstə ana var. 4 övladı var, qız uşağı var, uşaqlarından da bir neçəsi səfəmənsə xəstədir. Onunla yanaşı bizim orada qızı qardaşımız var. Onun da ailə durumu ağırdır. Yanaşı bir neçə qardaşlar var, orada imkansız insanlar var, vətəndaşlarımız var. Onlara da dəstək olaq. Əziz gündə qoş sevinsinlər. Ha dostlar bax bax sizə qeyd elədim maşlıq kəndində Evazova Gularənin bacımızın evindəyik. Bax arxamdan arxa tərəfdə gördüz. 4 qız övladı var. Çətinliklə və əzab-əziyyətlə dolanırlar. Gətirdilər də bayram günü sevindirdi, gördüyünüz kimi. Nəzərə çatdırım ki, sosial yardım alırdınız siz. Sosial müavinət almırdılar. Yaxşı. Aha, bax, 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 əvvəl bax, alırmış, bax, alırmış bax, sonradan kəsiblər. Bax, bu insan sosial yardım ala bilmirsə, yaxşı kim alır sosial yardımı? Görün, fakt göz qarşısında. Həyatında suyu yox, istifadə etməyə, içməli suyu yox. Ümumiyyətlə su sistemi yoxdur. Ağır durumda. Vəziyyət də göz qarşısında, görürsünüz. Ev bərbad gündədir. Yuxarı su verir, dam qırılıb, şifr dağılıb, hətta Çox pis vəziyyətdə. İstilik sistemi yox, işıq sistemindəki səhvləncə qonşudan çəkibsiz, yoxsa işıq sistemində qonşulardan alıblar. Bu cür ailələrə kömək olmaq lazımdır, dəstəy olmaq lazımdır. Dostlar, ə, demək Svetlaza liya gedir də bu. Muğan kənd. Bax Muğan kəndliyəm. Cülsuman ananın həyatındayım. Bir dəfə mən, bir neçə dəfə bu anaya kömək olmuşuq. Ha, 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 ha. Bu ananın xəstə şikast övladı var. Özü də xəstədir. Sağlığında problem var və yaşadığı durumu indi mən sizə göstərəcəm. Bax bu daha görürsüz buranı. Paltçıq, rütubət, bərbad gündə insan burada yaşaya bilməz. Xəstə övladı var. Neçə yaşı var ana qızının? 24. 24 yaşı var. 24 ildir bu savamçızlıqdanmı, haqsızlıqdanmı bunun övladı e, belə deyək də de, ona düşən bu pensiyanı ala bilmir. Faktiki xəstədir, şikəsdir. Allah kömək olsun. Mən nə deyim, vallahi sözüm bitdiyi anda adam söz tapa bilmir demə. Bu cür insanların haqqlarını kimlər yeyir, kimlər mənimsir? Çox mən adam nə bilirəm? Bu əziz gündə Adam özü də belə yenə də deyirəm bu gün əziz gündür, çərşənbə bayramıdır. Adam gəlməyə gəlib belə şeyləri görəndə vallahi bax ora baxın görürsüz. Adam elə yəni, soyuyur. Su verir. İçəri bütün palçıqdır, sudur. Bir dənə ana içərini göstər bizə. Başlayır görür. Ağlama ana, ağlama, ağlama, ağlama. Bax gördüyünüz kimi dostlar, sədaqətli olan insanlarımız. Bax görürsüz. Ana burada yaşayır, xəstə övladı ilə, xəstə qızı ilə burada yaşayır. Bu onun gücəranı, bu onun yaşayış şəraitidir. Bu bunun... Bax görürsüz. Bax, vəziyyət göz qarşısındadır. Bir dənə bax bura aşağı, bu da bu evin içərisi. Hə, hə, səndən də səni çəkmədim. Orda xəstə övladı var içəridə. Allah kömək olsun. Bax, görürsüz, durumu görürsüz. İçəri, içəri çöldən bərbad. Rayonlar. Ana Bax, bizə qədər kimsə gəlib sənin hal-o-həvalını soruşub. Kömək elan olunub sənə heç. Heç kimsənə kömək olmur. Yerli icra nümayəndəsi, bələdiyyəsi filanı. Yox, yox. Allah köməyi olsun dostlar. Bax görürsüz bu olan, nə bilim, nə bilim vallahi, Allah qorxusu, Allah sevgisi olan insanlar, dəyərli insanlar, nə bilim, imkanı olub, pulu olub, ürəyi mərhəmətli insanlar varsa bax görürsüz. Burda insan yaşaya bilməz də. Burda insan yaşaya bilməz. Bax, bir dəfə bu uçub dağılmışdı pis gündə idi bura buna bir o vaxt bizim keçmiş rayonun icra başçısının birinci müavini var idi Asif müəllim Əzizov. O bulara o vaxt biraz bizim dəstəyimizlə kömək oldu. Faktiki olaraq görürsüz. Durum göz qarşısındadır. Pis gündədir. Allah həkümət kömək olsun. Doşlar, görürsüz Gülsuman ananın durumunu görürsüz. Əziz gündür. Valla Məkkəyə getmək, alı ziyarətgahlara getmək, bu cür insanlara kömək olmaq, bu cür insanlara kömək olmaq bəlkə də ondan da yüksək dərəcədir. Onu Allah bilər. Amma bir vətəndaş olaraq, Azərbaycanlı olaraq mən burdan üzümü tuturam. Belə 50 nəfər, 5 nəfər, 10 nəfər izləyici olan auditoriyamıza, bizi görən, bizi eşidən dostlara ki Bu cür anamıza kömək olaq. Bax bu cür analara, bu cür insanlarımıza dəstək olaq. Ana sənin bir istəyin, nə ist nə demək istəyirsən bu mən, əziz gündə? Əziz gündə hamsından mən xahiş edirəm. Mənə hətta də kömək də gələsinlər. Heç nə istəmirəm. Bir dənə mənə əyib kömək də gələsinlər. Baş va dönəm hamsından kömək istə. Allah kömək etsin, ağlama. Əziz gündə ağlama. İnşallah bax bu, bu müraciətin Ananın bu müraciətini görən insanlar yəqin ki, o belə deyək də, vicdanlı vicdanlı insanlarımız çoxdur. Produkt Pradoq, istəmirəm və produktları. Ancaq məni gedirəm idarə məni qoymurlar. Niyə qoymurlar idarə? Gedib gəldim demək. Kimdir sizün bələdiyyə? Bələdiyyə rası. Rasim e, müəllim, bu ananı idarəsizün yanınıza qəbulə gəlir. Niyə görə qoymursunuz yanınıza? Bu başa düşmədim. Bələdiyyə idarəsi kiminsə atasının mülküdür, əmlakıdır. Siz dövlətin müəssisəsindən, dövlətin idarəsindən problemi olan dövlət vətəndaşının niyə qoluyursunuz ki? Niye içəri buraxmursuz ki? Bu məsələyə bir ətraflı qaydacıq biz görək bu yerlərdə hələ də özbaşınalıqlar, yekəxanalıqlar, haqsızlıqlar hələ qalıb. Onlara bir vətəndaş olaraq, bəli biz Çanab cənab prezidentimizə baya. dəstək olaraq o cür insanları tapıb üzə çıxardıb bir şüə eləyəcək bir mətbuat nümayəndəsi və ölkə vətəndaşı olaraq. Ana yəqin ki bu video müraciətdən sonra sizə kömək eləyə biləcək. Mən iştəm. ümid ümid eləyirəm və inanıram ki bizim qeyrətli vicdanlı insanlarımız çoxdur kömək olacaqlar. Necə ki bax Aşırı, bunu bir vicdanlı olun, qardaşımız olun, göndərdi. Sizə halal xoşunuz olsun. Bu yenə də deyirəm, şəxsi öz vəsaitindən min dəfə mən o qardaşa minnətdaram. Sağ Yüzlərlə, siz. minlərlə insanlara kömək olur. Amma mən ümidvaram ki, bax bu dəstəkdən, bu çəkilişdən sonra sizə köməklik olacaq. Bax mən buradan yenə müraciət eləyirəm bizim adiət orqanlara, dövlət təşkilatına, əmək və əhalinin sosial müdafiəsi nazirinə ki, bax cənab nazir Bu vəziyyətdə qalan insan sosial müavinət, sosial yardım ala bilmirsə, o sosial müavinəti, sosial yardımı kim alır? Və xahiş edirəm mənim bu sualıma cavab verin. Sosial müavinəti və sosial yardımı bu şəraitdə qalan ailə ala bilmirsə, hansı ailə alır? Bax görürsüz, yaşaşır. Yaşa. İçəri bayırdan da bərbad vəziyyətdədir. Kimə düşür o? Xoş elərlə bu barədə, yəni Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin e, orada şöbə müdirləri var, orada adiət ol üzrə orada işləyən yoldaşlar var. Və mən də bir ölkə vətəndaşı olaraq, xalqımıza, dövlətimizə xidmət edən bir vətəndaş olaraq, cənab prezidentimizin yürütdüyü siyasətə dəstək verən bir Azərbaycan gənci olaraq mən sual verirəm ki, sosial müavinəti hansı ailə alır və hansı vəziyyətdə olan insan alır? Görürsüz, xəstə ana və xəstə qızı, budur onun yaşadığı durum. Heç bir yerdən də bir qəpiq Bir Azərbaycan manatı belə almır bu ailə. Xahiş edirəm mənim bu sualıma cavab verin. Kim bax ailələri gəzə-gəzə gəldik. Bir neçə ailələrim yəni öz istəyi ilə onların mənzil şəraitin, bu lan mənzil demək olarsa, burada ana xəstə vəziyyətdə, xəstə durumu ilə üç övlad böyüdüb, iki oğlan, bir qız. Allah xoşbəxt eləsin hər birinin. Qız övladı ailə qurub köçüb gedib, iki oğlu burada yaşayır. Nəzərinizə çatdırım ki, bax burdan bu daxmadan könüllü olaraq vətən müharibəsinə gedib xidmət ediyən qardaşımız var, fəal qardaşımız var. Bura e, hansı gedir? Mugan, Mugan kənd gedir? Muğan kənd, Muğan kəndidir bura. Cəlləbad rayonunun Muğan kəndidir. Nə icra nöməndəsi, nə bələdiyyəsi, heç bir yerli qurumlar gəlib ailənin vəziyyətinə, şəraitinə maraqlanmır. Ailənin hal-hazırda uşaqlar işsiz, ana xəstə, heç bir yerdən gəlir yoxdur. Yaşadıqları şəraitini də görürsüz. Mən yenə də təkrarsızlıq eləmirəm. Üzümüzdən tuturam adiətli orqanlara. Əgər sosial yardım deyilən bir şey, sosial təminatı zəif olan, sosial durumu zəif olan insanlara, ailələrə şamil olunur. Bu ailənin sosial durumu necədir? Bax, xalqımız, insanlarımız, vəzifəllərimiz, vəzifəsiz, vəzifəsi olmayanlarımız, yəni ən azından savadlı şuurlu olan insan et savadı şur rolunu yəni insan da bu durumu görən sosial müavinət bu cür ailələrə şamil olunmursa kimlərə şamil olunur? Mən bu sualıma yəni cavab verə bilən varsa cavab versin. Və ümid edirəm ki bu cür ailələrimizə, bu cür insanlarımıza köməkli edən insanlarımız tapılacaq. Necə ki bizim qardaşımızın sayəsində biz əziz gündə Kimlər isə evində oturub istirahət eləyir, amma biz o istirahəti yox, bu cür insanlarımıza xidmət eləməyini, onları sevindirməyi özümüzə istirahət bayramı bilirük. Əziz dostlar, gördüyünüz kimi, biz hal-hazırda Cəlləbad rayonunun Cazımabad kəndindəyik. Burada biraz yol keçilməz olduğuna görə, burada da bir ailəmiz vardı. Bax, gördüyünüz o daxmada yaşayır. Bax, həmin o daxmada xəstə övladı var. Onun bağırsaq keçməzlik, nəsə belə bir diaqnozu var. O da əməliyyat olunmalıdır. Xəstə övladları var. Yolumuz bu da budur. Cəlləbad rayonunun Abad Cəlləbadın yeri gəlmişkən bu küçələri, yolları nəzərə çatdırım ki, o ailəni də gətirdik. Bizim o xeyirxah qardaşımızın sayəsində sevindirdik. E, Təşəbbüsünüz davam eləyir. Əziz gün olmağına baxmayaraq biz imkanı məhdud olan, imkanı zəif olan ailələri sevindirməkdə davam eləyirik. E, növbəti ailə var burda Qazımabad kəndində. Biz bu günləri onu da sevindirəcəyik. E, daha sonra rayonda bir neçə ailə var ki, onları da sevindirməklə öz təşəbbüsümüzü davam eləyəcək. Diqqətçə çatdırım ki, bu və bunu, bu cür ailələrimiz çoxdur. Biz 20-yə yaxın ərzaq verdiyimiz ailəçi var. Ə, 18 ailəyə ərzaq yardımı bu gün ərzində verdik. Onun hardasa 14-cü ermişi, 3ü 4ü qalıb. Onlar da günün sonuna qədər tamamlayacaq. Allah kömək olsun. Allah imkansız insanlara kömək olan insanlara da kömək olsun. Var olun dostlar. Hər birinizin çərşənbə bayramı mübarək olsun. Allah yaxşılarımızı qorusun. Təşəkkür edirəm hər birinizə.